Salam, hörmətli müəllimlər. Mən Ruslan İskəndərov, Time-da Təhsildə Araşdırma və İnkişaf Mərkəzinin tarix üzrə təlimçisiyəm. Bununla yanaşı müxtəlif məktəblərdə tarix müəllimi kimi fəaliyyət göstərmişəm. Eyni zamanda müxtəlif kurslarda həm rəhbər vəzifələrdə, həm də tarix üzrə metodik birləşmənin rəhbəri olmuşam. Ümumilikdə 15 ildən artıq pedaqoji fəaliyyətim var. Bu pedaqoji fəaliyyət müddəti ərzində həm abituriyentlər, həm də müqavimləri ilə məşğul olmuşam. Son 7 il müddətində tam şəkildə, profesional şəkildə MİQ müqavimlərinə hazırlıq keçirəm. Misal üçün göstərə bilərik ki, 2022-ci ildə müqavimlərimdən biri Respublika üçüncüsü, 2023-cü ildə isə müqavimlərimdən biri isə Respublika ikincisi olmuşdu. Ümumilikdə götürsək, 2024-cü ildə MİQ müqavimi üzrə ümumi nəticəm 16 nəfər 80 plus nəticə toplamışdı. Bunlardan 3 nəfəri isə 90 plus nəticə toplamışdı. Bakalavr təhsilimi Bakı Dövlət Universitetinin tarix ixtisası üzrə almışam. Bir çox konferans və təlimlərdə müsiflər heyəti, hətta müsiflər heyətinin sədri olmuşam. Tezliklə satışda olacaq Time Tarix Test Bankının həm müəllifiyəm. Bilik bacarıqlarını artırmaq və imtihanda yüksək nəticə əldə etmək istəyirsənsə, sən də Time-da peşəkar müəllimlərlə bizimlə hazırlaş.